Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Stavropol vilayetinde Azərbaycanlı qanuni oğru Talih Dağlıyev barədə cinayət işi başlanılıb. 37 yaşlı Talih Dağlıyev narkotik vasitelerin qanunsuz saxlanılmasında ittiham olunur. Mineralnıyev Odu şəhərində saxlanılan şəxs buraya müalicə üçün gəldiyini deyib. Axtarış zamanı ondan külli miqdarda heroin aşkar edilərək götürülüb. Bugün məhkəmə onun barəsində həbs qəti imkan tədbiri seçəcək. Dağlıyevin günahı sübuta yetirilsə, onu 10 ilə qədər həbs cəzası gözləyir.